Mən o evə qayıtmaq istəmirəm. Nə danışır bu? Atam səni götürüb aparmamışdı evə. Bu vəziyyət səni qanı eləmirsə, özün çıxıb gedə bilərsən. Ülkər heç yerə getməyəcək, elə burada qalır. Görək kimdir Cavidin arvadı. Mən elə bir sik tanıyıram otur. Əgər belə davam eləyəcəksə, boşanır. O gün mənlə idi. Biz gecəni bir yerdə keçirmişdik.